Avropa İttifaqı Qazaxın 4 kəndinin qaytarılması ilə bağlı razılaşmanı alqışlayıb. Bu barədə Avropa İttifaqının Cənubi Qafqaz və Gürcüstandakı böhran üzrə xüsusi nümayəndəsi Tayvo Klarik sosial şəbəkə hesabında yazıb. Bugün Ermənistan və Azərbaycanın sərhəd komissiyalarının işi hüquqi sənədlər və 1991-ci ildə Almatı sazişi əsasında delimitasiya prosesinin başlanması ilə bağlı ümidverici xəbərlər var. Avropa İttifaqı danışıqlar prosesini və hərtərəfli və davamlı nizamlanma məqsədini tam dəstəkləyir. Clark qeyd edib. Qeyd edək ki, bugün Ermənistan-Azərbaycan Delimitasiya Komissiyasının iclası keçirilib. Delimitasiya prosesinin ilkin mərhələsində tərəflər əvvəllər sərhəd xəttinin ayrı-ayrı hissələrinin Bağanis-Bağanis ayrımı, Voskepar, aşağı Əskepara yaşayış məntəqələri arasında birbaşa keçməsi barədə razılığa gəliblər.